Dərviş Parisi patladır əsərindən bir hissə. Səttar Bəhruzadə adlı xarici dillər təmayülü Respublika gimnaziyasının şagirdlərinin ifasında. Cette langue est un moyen pour voir, comprendre le monde. Dil dünyanı görmək və anlamaq üçün bir vasitədir. Yəqin ki, özünüz başa düşdünüz. Enchanté, monsieur. Bonjour, bonjour. Monsieur le Caraval, s'il vous plaît. Bir ağrı olur.
Çakmaz mı? Kırka. Kırka. Bir kırka. İnsan bu ne? Kırka tü. Tü ses tü tü tafe. Tabe nube. Ma. Yüve mesajı da kufe. Nova fanta. Ma ben yapma tabi. Ayın ma beş. En ne hangi? Jönenan benimle. Bıbat sen. Ve bu sanki şöyle fazla şeyle. Tabi ne kusuyordu? Yüve mi kuse? Bu yüve de tü a Paris. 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 Merci, merci müsaadenler. Sizi araç sahilinde fayton gözeteyim. Daha Monsieur Jordan. Polis! Polis! Polis!